Şəki polisinin apardığı mütəmadi maariflendirme işlerinin ve təhlükəsizlik aylığının keçirilməsinə baxmayaraq, bəzi sürücülər hələ də yol hərəkəti qaydalarını pozmaqda davam edir. Ötən gün şəhərin Heydər Əliyev prospektində avtoxuliqanlıq edən iki nəfər dövlət yol polisinin əməkdaşları tərəfindən saxlanılıb. Məhkəmə tərəfindən həmin şəxslərə 5 gün həbs cəzası tətbiq olunub. Şəki şəhər sakinləri Səmədov Coşqun Tofiqoğlu və İsmailov Məmmədiyə İlqaroğlu avtoxuliqanlıq etdiklərinə görə saxlanılıblar. Sürücülər yol hərəkəti haqqında qanunun tələblərini pozaraq, sürət həddini aşıb, yolda təhlükəli manevrlər edərək özlərinin və digər yol hərəkəti iştirakçılarının həyatını təhlükə altına qoyublar. Həmin avtomaşınlar əməkdaşlarımız tərəfindən saxlanılaraq Şəki şəhər polis şöbəsinə gətirilmiş və adət üzrə şəhər rayon məhkəməsinə göndərilmişdir. Yaxın saatlarda aldığımız məlumata görə rayon məhkəməsi tərəfindən hər iki sürücüyə 5 sutka inzibati həbs verilmişdir. Qaydanı pozmuş şəxslərə məxsus 10LN 834 və 10DS 740 dövlət nömrə nişanlı VAZ 2106 markalı avtomobillər cərimə meydançasına gətirilib. Avtoxuliqanlıqda təqsirləndirilən şəxslər əməllərindən peşman olduğunu bildirib. Yol hərəkət qaydalarını pozmuşam. Cərimədir, bir də belə hərəkətlər olmaz. İsmailov, Məmmədiyə İlqaroğlu, siz nə deyə bilərsiniz? Peşmançılığı siz keçirirsinizmi? Bəli, peşmanım. Bir də olmaz. Sonraki peşmançılıq fayda verməz deyiblər. Elə onların peşmançılığının heç bir faydası olmayıb. Şəki Şəhər Dövlət Yol Polisi İdarəsi onların bu əməllərinə görə müvafiq məhkəmə orqanına müraciət edib. Buna müvafiq olaraq Şəki Şəhər Məhkəməsi tərəfindən hər iki şəxsin 5 sutka müddətinə həbs olunması barədə hökm çıxarılıb.